çıxılmaz vəziyyətdə qalmışam. Bir tərəfdən gülsün, bir tərəfdən uğur, bir tərəfdən qızın, Florada xəstə. Xəstədir? Xəstədir, deyir, elə buna görə gəlmişəm. Sən bilirdin qızın var? Yox, sizə bilmirdim. Bəs indi gəlsə nə deyəcəksən? Bilmirəm. Onun yerində sən olsaydın, məni qəbul eləyərdin. Yox. 25 il sənsiz yaşayıbsa, bundan sonra da yaşayar. Yəni, sənin ortaya çıxmağın, sənin olmağın bir şey dəyişməz. Həm də bilmək olmaz o sənin qızındır ya, yox. Nə demək istəyirsən? Demək istəyirəm, insanlara çox inanırsan. Ziya, mən indi maraqlandırmır. Flora mənə aldadır, Flora mənə düz danışır. Bu mənim üçün maraqlı deyil. Maraqlı odur ki mənə. Mən qızımla rastlaşanda nə olacaq? Fikirləşdim ki, əgər biraz darıxırsansa gedək. Gəzək, havamızı dəyişək. Yox, mənə bu elə yaxşıdır. Nə olar oğlum, gedək biraz gəzək. Hə, xahiş edirəm. Yaxşı, onda sən gözlə, mən hazırlaşım gəlirəm. Alo? Bəli, həkim. Salam. Hə, buyurun, mənəm. Sənəd hazırdır. Doğrudan? Nə yaxşı. Hə. Nə xəstəliyi yazdınız? Mən bilirdim də, mən bilirdim ki, siz bunu düzəldə biləcəksiniz. Hə, gəlib götürəcəm. Çox sağ olun, həkim. Sağ olun. Sənəd götürmək deyirsən?
Ama niye böyle değilsen axı? Alo! Alo, təcili yardımdı. Kömək yüz lazımdı. Abdülaşay 31. Xahiş edirəm, tez gəlin. Xulum! Kemal! Niye böyle değilsen mənə bax. Mənə bax görüm. Niye böyle değilsen? Mən Nazlını heç yana bırakan değilim. Mən anamı tək koymayacağım. Qoy geçsin, ne işle istəyir onunla da məşğul olsun. Bircə o qalıb ki, qızı da aparıb öz işlərinə soxsun. Eldar, o uşağı tək baxmışam, mən baxmışam, başa düşürsən, atasız. Necə böyütmüsən? Onu da dedə, niyə demirsən? Ata bəsirində, sən məni atıb getmirsən, anam da mənim müalicəm üçün o işlə məşğul olub. Bu qədər. Qulaz, Nazlı, əgər sənə burada qalmaq rahatdırsa, qal, mən gedirəm. Bu bir abırçılıqdan sonra bu evdə necə qalmam? Ana, sən gedirsənsə, mən də gedirəm. Nazlı heç yana getməyəcək. Ata məni belə çox istəyirsənsə, anamı da qəbul eləməlisən. Qulaz, mən sənə bu barədə baş salmışdım. Mən gedirəm, mən getməliyəm. Başa düşürsən, sən qal. Ana, xahiş edirəm. Yaxşı. Qaydın evinizə. Keç otur evində. Amma Toma, bu elədiklərini mən heç vaxt yadımdan çıxarmayacağım. Onlar bu evdən getməsə, çox pis şeylər baş verəcək. Sakit ol da yanımda ol. Necə olur? Dedim ki, gəl çıxaq, biraz gidək gəzməyə, havanı dəyiş. O da dedi ki, hazırlaşıb gəlir ama. Ha. Gözlədim, gördüm, gəlmir, girdim otağa, gördüm ki... Yaxşı, yaxşı, bu zəhrimarı bəs haradan takım? Bilmirəm. Yəqin əvvəldə gətirib qoyub evə. Sən nə gəsən, sən nə gəsən? Həkim oğlum necədir? Narkotik tərkibli maddə qəbul edib. Onu bildiyə, indi necədir? Vəziyyəti stabilləşir. Bir saada təsiri keçsə, düzələcək. Çünki narkotiklə qarışıq başqa maddə də əlavə olunub. Nə maddə? Onu araşdıracaq. İndi onun bir çarəsi olacaq? Siz narahat olmayın. Əlimizdən gələn eləyəcək. Yaxşı. İlahi, bir coğurma için olmasın. Bir oğlum heç nə olmasın. Yox, bizim yapmaq, heç nə olmasın. Mən oğlumu itirmək istəmirəm. İtirmək istəmirəm, oğlumu itirmək istəmirəm. Oğlumu itirmək istəmirəm. Sən itirməyəcəksən. Bana bax, bax mənə. Uğur yaxşı olacaq. Sonra biz hamımız bir yerdə bizə gedəcək. Mən daha sənə heç yerə buraxmayacaq. Sağ ol. Nəyə görə? Nə bilim, dedim də. Sənin dediklərim haqqında yaxşı fikirləşirəm. Ata? Başa düşmədim. Sən burada nə edirsən? Pis başa düşmürüm, rəis. Mən ötürməyə gəlmişdim. Kızım. Qumru. Nə oldu sənə? Burnuna qan gəlir. Qumru. Ata, hər şey yaxşıdır, narahat olma. Qumru nəyə yaxşıdır? Ziya. Siz bilirsiniz ki, qızınız xəstədir. Nə? Necə yəni? Nə xəstə? Nə olur? Ata, heç nə yoxdur, hər şey yaxşıdır. Ziya, niyə belə eləyirsən? Heç nə yaxşı deyil, Qumru. Danış hər şeyi. Niyə gizlədirsən? Çox xahiş edirəm. İkiniz də əl çəkin məndən. De görüm, nə məsələdir? Nə
danışırsan sən? Nə deyə yenə nə plan qurmuşsan Flora? Sənə nə? Öz işimdə özüm bilərəm. Mənim işlərimə qarışma. Qarışmıram ki. Qarışmıram. Sən də əvəzində mənə pul verəcəksən. Pulu nə inirsən? Həkimə gedəcəm. Sən həkim saxta sənədləri düzəltmirəm ki. Sən elə bilirsən ki, mən sənə pul verəcəm? Əslində o qədər də inanmıram. Ona görə deyirəm, bir yerdə gedək. Hara? Kağızı götürməyə gedməyəcəksən, mənə də apardı. Bilmirəm. Baxarıq. Mənə də aparacaqsan, Flora. Oğlum. Kamal. Necəsən oğlum? Sabah. Niyə belə eləyirsən axı? Niyə başa düşmürsüz, eləməsəm olmur. Bütün bədənim ağrıyır. Özünüz də görürsünüz ki, dərmanlar da kömək eləmir. Bayaq həkim dedi ki, narkotikanın tərkibinə başqa maddə əlavə eləyiblər. Görürsən ki, onlar səni istəmirlər. Sənin yaxşılığını istəmirlər. Belə deyəcəyini bilirdim. Onu da bilirəm ki, onlar mənim yaxşılığımı istəmirlər. Amma ən azından kömək eləyir. Budur kömək? Haqq. Yaxşı, deyin görüm. Sən buna kömək deyirsən? Sən buna yaxşılıq deyirsən? Bax ətrafına. Sən istirahat mərkəzində deyilsin. Sən xəstəxanadasan. Biraz bundan qabaq az qalmışdı ki, öləsən. Yaxşı, haqqı. Özünə yazığın gəlmir, gəlmir. Heç olmasa anana yazığın gəlsin. O sənə illərini verib. 16 il sənin dərdimlə yaşayıb. Yaxşı. Yaxşı da hər şey arxada qaldı. Buradan çıxıb gedirik evimizə. Siz gedin, mən burada qalıram. Yaxşı, uğur, tərsliyə eləmə. Biz bir ailəyik. Hələ də başa düşmürsən ki, ailə dediyin şey yalnız sözdədir. Uğur, mən buna inanıram. Mən bütün varlığımla inanıram buna. İnanma! Yaxşı, yaxşı. Yaxşı olun. Nədi? Sevinirsən ki, getmədiniz buradan. Heybi yox, atamın səbri daralacaq. Özü sizi qovacaq buradan. Bilirəm, Günəş. Bizim bu evdən getməyimiz üçün hər şey eləyirsən. Bilirsən, atam bəzi şeyləri bilsə, çox pis olacaq. Nə danışırsan sən? Heç nə. Belə bir məsəl var, anası gəzən ağacı, balası budaq-budaq gəzər. Günəş, mənə əsəbləşdirmə. De görüm, Uğur Narovuzda nəsə olub, ha? Nə gic-gic danışırsan? Uğurla mənim aramda heç nə olmayıb. Yalan deyirsən. Ananla danışığı eşitmişəm mən. Hə, deməli sən mənim anamla söhbətlərimə qulaq asırsan? Nə oldu? Bəs deyirdin axı, heç nə olmayıb? Ha? Aramızda nəsə olub, hə? Sevgili olmuşsunuz, hə? Uğur sənə toxunub, hə? Günəş! Nə dedin? Ha? Nazlı, Günəş düz deyir. Söz soruşuram, düz deyir! Bax, Uğur. Sən bizə gələndə mən qorxmuşdum. Bilirsən, mən bilirdim ki, mənim oğlumun ölümündə sənin günahın yoxdur. Bilirdim ki, bunların hamısını eləyən Bahadır idi.
Amma buna baxmayaraq, yenə də sənə qarşı içimdə bir qəzəbim vardı, bir hirsim var. Mən xəyallarımdakı ailəmi qurmaq istəyirəm. Çox xahiş edirəm səndən. Bizə dəstək ol. Dəstək ol ki, sənə kömək eləyək. Biz bir yerdə olaq. Gedə evimizə. Doğru deyir Günəş. Ata, heç nə olmayıb. Atama yalan danışma. Vallah düzünü deyirəm, uğurla mənim aramda heç nə olmayıb. Olub, özüm eşitmişəm. Amma nə olub? Anası hər şey bilir. Nazlı, Günəş düz deyir, yoxsa yox? Bak kişi, bir içkili olub da. Əlqul ata bu da verib cavabını. Gör nə gündə sənə isən. Mənim qızıma əl qol atan adamı sən mənim evimə buraxırsan. Ayıldar, deyirəm ki, içkili olub. Mən də vermişəm cavabını. Hə, belə olsun. Cəhənnəm olsun içkili. İçkilidir, gedib özünü atsın damın başına. Gəl, gəl. Mən indi oğraşım payını verim, siz də görəsiniz. Gəl, gəl. Bura gəl. Heç nə olmuyum, ata, heç nə olmuyum. Bura nəsə olsa, sənsən günahkar. Uşağınız düşdüyünə görə sinir sistemləriniz buna bir qədər həssas yanaşır. Həkim, qulağıma səs gəldi, uşaq səsləri. Elə bir dəli oluram. Başa düşürəm sizi. Mən indi müalicə yazdım sizə. Əgər ağırlaşma hiss etsəz, dərmanlar kömək eləməsə, yenə yanıma gəlin. Həkim, müalicə kömək eləməyə də bilərdi, hə? Yecanə xanımda ağır forma deyil. Çox güman ki, keçəcək. İnsan psixologiyası çox qərəzli. Birdən orqanizmə öhdəsindən gəlməz. Həkim, xayiş edirəm, mən yazın da müalicəni. Sağalmaq istəyirəm. Sağalarsan, sağalarsan. İfrit Əliyi də biraz kənara qoysun, sağalarsan. Stresdəndir də. Nəysə, həkim, sağ olun. Mən çıxım, telefonla danışmalıyam. Sən də gələrsən bura. Nə bilim, hə? Gic-gic sayaqlayır da. Qulaq az, indi o özünü bir az da belə aparsa, varislikdən çıxır, hə? O elə dəlliyə doğru gedir. Sən narahat olma, elə bil ki, o dəllik sənədi məndədir. Sən o birisi işlərinə məşğul ol. Hə, yaxşı, sonra danışarıq. Aqil, sən burada nə inirsən? Nə olub sənə? Mən heç şey... Sən... Sən nə çək burda? Mən... Ağır! Bu burada nə işi var? Burada neyiniyənlər? Sizin burada nə işiniz var? Uğur özünü yaxşı hiss eləmədi. Nə olub Uğura? Haradadır o? Palatadır. İndi yaxşıdır. Mən gedim onun yanına. Eşitmədin, nə deyirlər? Deyirlər ki, yaxşıdır. Deyirəm, bəlkə köməyə ehtiyacı olar. Səndən bizə bir dənə kömək lazımdır. Açıl başımızdan. Bəsdir, bura xəstəxanadır. Mən çox yaxşı bilirəm xəstəxanadır. Amma yerini bilməyənlər var, göstərmək lazımdır. Gülsüm, salam. Abi. Mən bilirəm. Bilirəm. Heç biriniz mənim xəstəliyimə inanmırdınız. Bu da xəstəliyimi sübut eləyən sənət.
Aqil, mən heç vaxt sənə yalan danışmaram. Sən nətər adamsan, Tola? Niyə bu işi məndən bu vaxta kimi gizlətmisən, hə? Söz tapa bilmirsən, eləmi? Nə var idi ki, nə də gizlədimi? Heç nə olmayıb arada. İndi Bahadura görə biraz əsəbləşmişdi, içmişdi və salam. Nazlı da ona görə durub gedib onun yanında, eləmi? Ona görə niyə gedir ki? Sənə də qalmışdı, onun kimi gedmişdi. Bəs sən harada ölmüşdün? Uşağı buraxdın onun yanına. Şimdiki uşaqlar sözə baxır be, hə? Hayırda, gör nə günə qalmışsan. Bunlar hamısı sənin zibillərindir. Özün bu boyda zibilin içində olanı uşaq da soxmuşsan yanına. Mən onun ora gəlməsini istəməmişəm. Özümə nə inad qalıb orada? Bilmirsən, danışırsan elə. Mən onsuz da bu işin axırına çıxacam. Tez elə onun ünvanını denəm mənə. Eldar, mən ondan danışmışam, elə uşaq deyil. Deyim ki, ünvan denəm mənə! Mən onu yerin deşiyində də olsa axtarı tapacam. Məni cinatına mindirmə. Ay, balım, heç nə olmayıb. Baxın, mən sənə nə deyim? Ünvanı denəm mənə. Nə oldu? Yalançı kağızı verdin Aqilə. Nə lazımdısa onu vermişəm. Mən maraqlıdı, neçə ilə vermişəm kağızı? Sən bu işə burnu soxma. Onsa gecə tezi var da, Flora. Elə bilirsən, cəmaat bilməyəcək. Sən nə danışırsan, mənim niyə öldürdün? Olanı demişəm də. Nə olur? Uşaq var burada. Yenə başladı, uşaq filan yoxdur burada. Gəl gedək, gəl. Sən bilirsən. Sən mənə dəlləmək istəyirsən, Flora. Bəsdir də, öz problemin özünə bəsdir mənim də hələ işlərimə. Vurdumu soxursam. İstəyirsən, biraz dayan. Hə? Biraz dayan ol. Özün gedə bilərsən. Gedək. Yaxşısan? Keçər. Yavaş-yavaş ama. Gel, ehtiyatlı ol. Yavaş, yavaş. Ne hoş geldiniz. Dedim daha gəlməz. Ziya. Narahat olma. Mən də ölmürəm sənin üzünü görmək üçün. Onda niyə gəldin? Mən gətirdim. Məncə naq yerə. Özü getmək istəmişdi. Nə deyirsən, nəsə? Yaxşı, yaxşı. Ziya, bilmədiyin şey danışma. Uğur canı ilə əlləşir. Yaxşı, keçsin tuha. Keç. Ziya, sən də. Uğur, otağa keç. Uğur! Dedim, keç içəri, sən də keç içəri. Otur. Otur, Uğur. İstəyirsiniz bir-birinizə nifrət edin. İstəyirsiniz bir-birinizin görməyə gözünüz olmasın. İstəyirsiniz, birbirinizdən zəhləriniz geçsin. Bunu bilin ki, bir yerdə yaşayacaqsınız. Bir-birinizdən dalaşmaqdansa, bir-birinizin yaxşı cəhətlərini görün. İkinizdə də onlar çoxdur. Biz bir ailəyik. Ailə isə bir yerdə yaşayır, bir yerdə olur. Bu ailənin böyüyü mənəm, başçısı mənəm. Burada qərarı mən verirəm. Eşitdiniz məni? Eşitdiniz məni? Sən vur! Eşitdim. Sən! Eşitdim. Uğurun yerini hazırla. Yaxşı. Oğlum, dur gedək.
Gəl. Nə danışırsan, sən? Nədir? Səhv deyirəm? Uğur mənə iş eləməyib. Yalan deyirsən. Hər şey öz qulağımla işitdim. Ay, sağ ol. Özvə sərf eləyən sözləri işitmirsən. Mənə bir şey çatmır. Uğurun sənin kimi küçə qızına necə gözü düşə bilər? Bırax. Səni bu dəqiqə burada sürüyəcəm. Sən bilirsən, atam gedib Uğur öldürsə nə olacaq? Sən kimi fikirləşsən? Uğuru yoxsa atamı? Sən necə ilansan, ilan. Bir gün öz zəhərində boğulacaqsan. Düz deyirsən. Ailənin başçısısan, nədir sən oldun? Amma sənə deyim ki, bu işin axırı yaxşı olmayacaq. Mən ən azından ailəm üçün, xəyallarım üçün cəhd eləyirəm. Sən də, sənə də məsləhətim budur ki, ailən üçün cəhd elə. Deməli, sən burada yaşayırsan, əclaf. Sənə mən göstərirəm, mənə sataşmaq nə deməkdir. Gərək sən o gün bizə gələndə dərsini verəydim. Sakitləşdin. Mən buna belə nə qədər dözməliyəm? Hı? Oğlum, bilirsən ki, ondan asılı deyil. Bu dəqiqə o... Sən Allah bəsdə ata. O elə bu zəhrimara qədər də belə etdi. Başa düşmürsən, tutmur da xasiyyətimiz. Rəhmətli qardaşınla xasiyyətini tuturdu sən. Ülvi ilə də yola getmirdin də. Yenə bilirdim ki, o mənim qardaşımdır. Uğur nasıl bizə heç nə birləşdirmir. Düz deyirsən. Amma hər şey sizdən asılıdır. Oğlum, bəzən biz yad saydığımız insanlar elə yerdə bizə dəstək olurlar ki, doğmalardan da yaxın. İndi deyirsən, bizdə də belə olacaq. Olacaq. İnanıram ki, olacaq. Məmrim. Yaxşı. Gəl. Gəl, qalxın. Dur. Atam indi onu öldürəcək. Sən ağzını din saxlayıb heç nə danışmasaydın, hər şey belə olmayacaqdı. Uğur elsən, nə olacaq? Atam həbsə düşəcək, hər şey də sənə görə olacaq. Mənə görə? Sən öyrəşmirsən də öz günahı başqasının boynuna yıxmağa. Səni bugünə qoyublar da, məni yox. Günəş, heç kim mənə iş eləməyib. Başa düşdə, bir dəfəli bunu başa düş. İnanmıram, yalan deyirsən sən. İnanmırsa inanma, başa düşdüm. Hara getsən? Anan gedib də ora. Sənin nə işin var orada? Çəkil qabağımdan. Gözlər! Kim var burada? Məni niyə öldürdün?
Mən səni çox istəyirəm, ana. Get buradan. Deyirəm, get buradan. Demək olar ki, sənət hazırdır. Uzandı. Ha, uzandı. Agıl. Bu Flora var. Bilsin. Adını çək, qulağını vur. Yəqin Floradır. Oğlum, ana əclaf, çıxsın görüm, harada gizlənibdir o. İndi bilər ki, başqasının namusunda toxunmaq nə deməkdir?